deseler bir ağızdan yollaşacak. Kalan ağızların dalı gelmesin. Deyerdim o ağzım belə olacak. Atamlarına məcəl dəyməsin. Oxudum illərlə çox kitabları. Görəsən hansı yol cənnətdən keçir. Tapmışam cənnətə gedən yolları. O yoldan ya xidmətdən keçir. Ana uşaqların yığıb başına. Böldür onları çəkdikcə fəsil. Uşaqlar dolduqca cavan yaşına. Ananı bəyənmirdin ənki nəsil. Ömrünü gününü belibdir sənə. Sənsə qul olmuşam fəna mülkünə. O zülmü etməzlər hətta düşmana. Atmışam onu çölün kündünə. Dünyanın qəribə işləri varmış. Beş evlat böyüdüb qədri bilinmir. Dünən həmin evdə qocalan ana bugün öz evində yeri görünmür. Niyə anlamırsan ey cahil evlat? Nimətlər insana bəs verilmir. Samir, gəl eləmə hər şeyi bərbad. Ana sevməyən Allah da sevmir. Ana sevməyəni Allah da sevmir.